Qazax şəhərinin Heydər Əliyev prospektində yerləşən Soliton mağazalar şəbəkəsidir. Gəlmişəm, buradan özüm üçün yeni il bayramı münasibətilə telefon alam. Gəlin birlikdə sizinlə seçim edək. Sözün əsl mənasında səliqə səhmanı və yüksək keyfiyyətli malları ilə müştərilərin seçdiyi məkandır Soliton mağazası. Mən bir müştəri olaraq Soliton mağazasının mallarının keyfiyyətindən məmnunam. Dəfələrlə bu mağazadan müxtəlif növ elektrik malları, həmçinin telefonlar almışam. Keyfiyyətindən çox razı qalmışam. Sizləri də bu Soliton mağazasının mallarının keyfiyyətindən yararlanmağı tövsiyə edirəm. Solitondan alın, razı qalın. Nəhayət növbə gəldi gəlişimin əsas səbəbinə. Telefon çeşidləri o qədər çox olsa da, çox bəyəndiyim Infinix Zero 30 markalı telefon axtarışındayam. Təbii ki, Soliton mağazasında hər növ telefon tapmaq mümkündür. Və budur, axtardığım markanı tapdım. Rəngi və görkəmi ilə məni özünə cəlb edən bu telefon 256 yaddaşa, 12 rama sahibdir. Bu telefonu yaxın rəfiqəmdə görüb çox bəyənmişdim. Çalışması və müasir proqramları ilə başqa telefonlardan mənə çox xoş gəldiyi üçün seçimi etdim. Nəzərinizə çatdırım ki, bu telefon bu ildən satışa gəlib. Sənədləşmə məqamında bu telefonun üzərində telefona qoşulan zənglərə cavab verilməsi mümkün olan saat hədiyyəsi də təqdim olundu. Təbii ki, bir müştəri olaraq sevincimə sevinc qatıldı bu bayram öncəsi. Bayram hədiyyəsi mənə gözlənilməz sürpriz oldu. Həmçinin telefon qutusunda